Salam dostlar, xoş gördük hər birinizi. Son günlərdə aldığım xəbərə görə Kənan MM yeni film çəkir və ilk dəfədir ki, Kənan komediya janrında bir film çəkəcək. Filmin ilk çəkiliş günündür bu gün. Gəldim ki, görüm kimlər var filmdə, kimlər başrolda olacaq, nə haqqındadır film. Bu barədə qısaca bir video hazırlayacağım bu gün inşallah və sizlərə təqdim edəcəm. İnsanların münasibəti elə olubdur ki, sosial şəbəkədə gələnizlər, sən komediya çəkirsən, deyən görə, yaxşı, mən də gülmək istəyirəm, mən də güldürməyə bacarıram. Ya, janr filmin ayrılmaz bir hissəsidir, drama da çəkə bilərsən, başqa şeylə çəkə bilərsən, söhbət ondan getmir. Söhbət ondan gedir ki, mənim humor hissim başqa cürədir, yəni mən hər filmə gülə bilmirəm. Mən güldüyümə isə deyəsən insanlar gülür. İndi biz ortaq məxrizə gəlib elə bir şey çəkməliyik ki, çəkdiyim şeyi həm mən gülüm, həm də insanlar. Ona görə də ssenarinin üzərində 6 ay işlədik. Maraqlı da adı var, Dəmir Qazan. İnsanlar elə bilir ki, burada hansısa qazandan söhbət gedir, amma elə bir şey yoxdur. Absurd komediyadır. Yəni həyatda düşünürəm ki, belə qəhrəmanlar yoxdur. Çox gülməlidir, hədsiz gülməlidir və inanıram ki, güləcəklər. Yəni bu şeylərdə mən riski sevmirəm. Özüm gülə bilməyəcəyim səhnələri, görüntünü tamaşaçıya qəbul elətdirə bilmərəm. Hər şey yaxşı olacaq. İnşallah Allahın izni ilə yeni mövsümdə izləyərik. Film hazır olmağına sentyabr aylarına inşallah hazır olar. Amma əsas çəkmək deyil, əsas yerləşdirmək ki, qarşında rəqib filmlər də olmasın. Ya yerli filmlərdən, ya xarici ölkələrdən. Ona görə düşünürəm ki, yəqin ki, dekabr ayı olar. O filmin təqdimatı 30 sentyabr, amma yayıma gedəcək 1 oktyabrdan. Əgər filmləri bir-biri ilə müqayisə eləsək, Gecə Qonağı çəkdiyim filmlərlə yaxşısıdır. Söhbət ikidən gedir. Baxmağa dəyər. O komediyanı bəyənməyənlər gəlsin ona baxsın. Bunu bəyənməyənlər gəlsin ona baxsın. Amma yetər ki, gəlsin nə üçün o teatrı. Hal-hazırda bu filmdə baş rollardan birində obraz adı Dəmirdir. Ferro. 26-cı elementdir. Səhv eləmirəmsə. Pilibifka idi, gördüyünüz kimi. Kənan abimizlə birinci işimizdir. Amma Elsevərlə artıq serialda oynamışıq. Filmdə düzü birinci bir Elsevərlə tərəf müqabildir. İnşallah uğurlu olar. Çünki peşəkar heyətlə, yaxşı ssenari ilə, inşallah yaxşı aktyor oyunu ilə yaxşı bir film alınacaq. Bu artıq məndə 10-cu filmdir. Rekordu təzələyəcəm, gələn 20 min olmalı inşallah. Amerikada da artıq deyil, onun fəli yoxsa biz film çəkmirik, görək. Amma bu tam fərqli bir şey olacaq, maraqlı bir komediya. Filmin ssenari mənətlərindən biri də sizsiniz. Bən. Yoxsa elə ssenari özünüz yazdınız? Yox, biri mənəm. Yəni, Kənan özü oturub ssenarda, olub ssenarda Usman Hüseynov, Azər Səlimli mən dördümüz olmuşuq. İdeya müəllifi Kənan MM-in özünə məxsusdur. Filmin ssenarisindən nəyi açıqlaya bilərsiniz? Yəni, hansı həddə açıqlaya bilərsinizsə? Açıqlama odur ki, yəni iki dənə dostun başına biri kimya müəllimi olub. Biri də qəssabdır. Mən qəssab obrazını canlandırıram. Baş rollardan biri. Kimyasının başına gələn bir hadisədir və o məcbur dostundan kömək istəyir qəssabdan. Halbuki bir-birinə aidiyyəti olmayan sənətlərdir. Və nəticə etibarilə onların başına, yəni sənənin çox az qalmaqızdır, mən bu onların başına hadisələr gəlir. Hadisələr, tamaşaçılar görəcəklər də. Mənim bu filmdə Qəssab Qazan obrazında görəcəklər. Filmin adı Dəmir Qazandır. Nofəl Dəmiri oynayır. Mən də Qəssab Qazanı oynayıram. Canlandırıram obrazı. Bu boynuzdan aslan. Bu da... bu da baltadır. Qəssabın baltasıdır. Boynunda element kimi var. Nofəllə bir yerdə
biz baxdıq. Hə, bu film inanılır ki, gözəl film olacaq. Fərqli yumordur. Absurd yumordur. Müasir filmlərin bir çoxsunda absurd yumor deyil, yəni bunu sırf komediya janrı, amma bu da absurd. Filmin özü absurd komediyadır. Onca inanırıq ki. İnanırıq ki, fərqli bir şey olacaq inşallah. İnanırıq, güvənirik. Rejissorumuzdur Kənan. Çeşdi, Mehman bizim ikinci rejissorumuzdur. Yox, Kənan dedim, mənə göstərdi. Bizim gözəl uğurlar olsun. Evet, sağ ol. Gördüyünüz bu məkanda Kənan MM ilk dəfə olaraq komediya janrında filmin çəkilişlərinə start verir. Kənan indiyənə qədər komediya çəkməyib. Ən azından mənim bildiyim yoxdur belə bir film. İndi ilk dəfə olacaq. Çox maraqlı olardı Kənanın bu işini də görmək. Uğurlar arzu edirəm filmin bütün yaradıcı heyətinə. Film hazır olduqdan sonra da inşallah kinoteatra gedib filmi izləyəcək.